был против этого номера. Я был не хотел, чтобы ребята это показывали. Потому что этим номером они меня могут и всю команду подвести под монастырь. Но они сказали, что нет, мы сделаем. Ну, я сказал, ну как знаете, я за ваши действия не отвечаю. Дело в том, что эта сценка называется очень просто. «Милли Мэджлис». Генерал Тимошенко, məclis здесь, məclisin tanıfa veriniz. Hörmətli mənim bağışlayız milli vəkillər, zəhmət olmaz, halınız qalxın ayıqa, halınız. Bir dəqiqə, mən rica edirəm, mən durmayacaq. Etibar bəy, məclis hələ başlamayıb da, bir dəqiqə durun. Zəhmət olun, siz sol tərəfə çönün, çox gözəl, sağ tərəfə. Etibar bəy, Timoşenko müəllimin çiğninə qoyun əlifsiniz, siz sol tərəfə. Anarçik, sən bu tərəfə dur, çox gözəl. Rasul bəy, xin, nə inirsiniz? Mən Tetris oynayıram, görmürsən, ağa, bir deyək. Heç Tetrisin vaxtıdır indi, biz milli məclis, heç Tetrisin deyirəm vaxtıdır. Anarçik, Anarçik, bura KVM-MVN-dür, bura milli məclisdir. Yaxşı, keçə Pirikliçkiyə. Şair müəllim. Mən burada, özü də öz yerimdə. Çox gözəl, bir quş. Xalq cəbhəsinin nümayəndələri. Hörmətli sədri, mən çox üzr istəyirəm deyə, amma bizim familiyanın yanında da quş sözü istifadə eləməzsiniz. Yaxşı. Bəs hansı söz istifadə edin? Mən bilmirəm, nə istəyirəm o quş lazım deyil, hən deyil. Yaxşı, qaşqaldaq. Mir Mahmud Fəttahov. Yoxdur. Yoxdur? Deməli, belə eləyək, sabahları gəlməsə, qoy spravka gətirsin. Spravkanı gətirməsə, geçsin prezident aparatından napravleniyə alsın. NB General Timoshenko Здесь, птичка Нет, галочка Этбар Мамедов Мен рича дедам, мен бурда йохам Анарсик, цок зарафатсы да он КВН-ы гетер Yeni Azərbaycan Partiyasının nümayəndələri. Buradayıq biz. Çox gözəl. İlham Əliyev. Yoxdur. Onda ona bir 5. Anar Məmmədxanov. Buradayım. 4. Rəsul Quliyev NB Axı, siz buradasınız, Rəsul bəy. Doğrudan da buradayım, onda Onda NBNZ Zeynəb Xanlarova O bir gün yoxdur, o bir gün gəlməyəcək, sabah onun deyirajəniyəsidir, ona görə gəlməyəcək, evdə plov pişirir. Hörmətli sədir, hörmətli sədir, mən çox üzr istəyirəm. Uşaqlar məlim, 3-4 gün türkçilikdən danışır. Amma indi dedi deyirajəniyə. Gəlir o tərcümə eləyə ad günü, AFD axı. Bəli, bəli, mən sizlə tamamilə razıyam.
Ancaq, ancaq. Burada qanunda yazılıb ki, sabahları Zeynəb xanım Xanlarovanın ad günüdür. Zeynəb xanım Xanlarova bizim xalqımızın şərəfidir, şöhrətidir. Mən bir dəqiqə, bir dəqiqə, mən rica edirəm. Məndə burada bir spravka var. Orada yazılıb ki, Zeynəb Xanlarovanın ad günü yoxdur. Necə mi yoxdur? Buyurun, baxın, burada yazılıb. Yaxşı, Etibar bəy, o yazıq vapşı da olmuyor. Onu ben bilmirəm, bak burada spravka da yazılıb. Mən çox özür istəyirəm. Etibar mənim indi spravka sözü istifadə elədi. Gəlin o tərcüməli arayış eləyə. Sağ olun. Mənim bir təklifim var. Gəlin 50 köpükdən yığışaq. Və Zeynəb xanım Xanlarovaya bir hədiyə alaq. Hörmətli zəl, mən çox özür istəyirəm. Siz indi istifadə edirsiniz köpüyü sözünü. Gəl onu qəpik eləyək. Yaxşı, yaxşı. Gəlin bu məsələni səsə qoyaq. Və zəhmət olunmasa siz kartıçkalarınızı Türkün məsəli kompüterə daxil edin. Hörmətli zəldir, mən çox özür istəyirəm. O mənim kartıçkam girmir oraya. Axı siz o toy kartıçkasını axı niyə ora salırsınız? Nə bilim, dediniz kartıçka. Deputat kartıçkasını, yaxşı. Adı məsələ. Yaxşı. Səs vermənin nəticələri belədir. 7 nəfər lehinə, 2 nəfər əleyhinə keçdi. Kimin nə təklifi var? Gəlin əvvəlcə bu 50 köpükləri yığışaq və verək Etibar bəy Məmmədova. Hörmətli sədr, mən çox üzr istəyirəm, amma bizim imkanımız yoxdur. Biz 3 nəfəriyik Milli Məclisdə. Bir modalı qəpik yardan götürək bizim. Yaxşı, Etibar bəy, nə qədər yığılıb orada? Deməli, yığılıb 200 manat pul. Çox gözəl, 200 manat. 200 manat pul eləyir 50 cent. 50 cent eləyir 40 pfeni. Bax, şu, bəs Türk lirası nə qədər eləyir? Türk lirası nə eləyir 10 lirə? Çox sağ ol. Etibar bəy, siz burada exchange açırsınız, yoxsa Zeynəb xanıma hədiyə alırsınız? Mənim başımı sıxmır. Bir dəqiqə, bir dəqiqə. Mən exchange adı açmıram. Mən onu demək istəyirəm ki, biz gələk Zeynəb xanım xanlarıya bir... Yaxşı bir hədiyə alaq, onu da biz ancaq valyutaya almalıyıq. Yaxşı, nə hədiyə? Mənim bir təklifim var, biz yarın ona trombon bağışlayaq. Trombon? Trombon nədir? Trombondur da, trombon. Çox gözəl, trombon nə qədər yığılmış? Deməli, trombon ümumdünya qiymətləri ilə 5000 dollardır. Çox gözəl, siz nə qədər yığmışsınız? 200 manat pul. Çox gözəl, gəlin o 200 manatın bir balaca başını düzəldin, gəlin o trombonu 5000 dollarla alın. Hörmətli sədəyə, hörmətli sədəyə, mən çox özür istəyirəm. Bir dəqiqə, bir dəqiqə. Bəs niyə trombon, mənim başımı sımır? Niyə trombon? Bir dəqiqə, mən sizə demədim. Deməli, ümumi dünyada belə bir qayda qanun var. Məsələn, ABŞ-də prezidentə saksafon bağışlayıblar. Çox gözəl. Və biz ona görə gərək Zeynəb Xanlarova trombon bağışlayaq. Bir dəqiqə, axı Zeynəb Xanlarova prezident deyil. Yaxşı, onda gəlin ona tramblyor bağışlayaq. Yaxşı, biz bu məsələni həll etdik, gəlin keçək əsas məsələlər. Bir dəqiqə, mən rica edirəm, axı bu, bizim maaşımız buna imkan vermir. Bizim maaşımız cəmi 8 şirvandır. Doğrudan da 8 şirvandır. Timoşenko, Devosim, Şirvazar Plata. Albinis, Koka. Yaxşı, keçək əsas məsələlərə. Birinci qanun. Birinci qanunu. Yaxşı, incimin, niyə incirsin? İkinci qanun. Əmək haqqının minimum və maksimum. Bunu biz keçirdik 98-ci ilə. Üçüncü qanun. Bakı şəhərinin su ilə təmin olunması. Yaxşı, sonra. Dördüncü qanun, çox bir ciddi qanundur bu, çay qanunudur. Çay? Çay. Bufeti çay gəlib, Timoşenko bufeti çay privizləyib. Pato minitoji vazmi. Mən sizə izah eləyim. İzah eləyim. Deməli ki, biz bu çayı ki, süzür istəkana, orada bir balaca yer qalmalıdır. O yerin adı dodaq yeridir. Bu dodaq yeri necə? 1 santı olmalıdır. 1 santı, 2 santı, 3 santı. Gəlin bunu müzakirə eləyək. Hörmətli sədir. Hörmətli Səlmən, çox özür istəyirəm. Mənim xahişim var ki, ikinci maddəyə oru yazarsınız ki, Azərbaycan Respublikasının vətəndaşları ancaq milli stakanlarda içməlidir, yəni ki, armudu stakanda.
Soğuyoruz. Bu birincisi. İkincisi de onun ölçüsü olmalıydı millimetrede. Yani ki millimetrede, bizim millimetre. Soğuyoruz. Şu an mermeşdiriz. Deməli, məndə bir təklif var. Gəl o dodaq yeri qoyulsun üç parmaq kimi. Belə. Birinci parmaq bu Azeri parmağıdır. İkinci parmaq bu Türk parmağıdır. Üçüncü parmaq bu Azeri Türk parmağıdır. Belə olma. Mənim onlar bir sualım var. Buyurun. Siz deyirsiniz üç parmaq olsun. Hansı parmaq olsun? Bir uşaq parmağı yoxsa yekə insan parmağı? Mən sizinlə tamamilə razıyam, düzdür, sağ olun. Siz nəyinlə razısınız? Mən axı sizə sual verdim. Siz nəyinlə razısınız? Deyirəm, sizə sual verdim. Hansı parmaq olacaq? Bu uşaq parmağı yoxsa yekə insan parmağı? Bəlkə siz mənim kitablarımı oxumamısınız. Bu kitablar buna nə daxlı var axı? Siz bilmirsiniz nə danışırsınız burada. Heç bilmirsiniz nə danışırsınız. Suala gəlin cavab verəsiniz. Siz nə deyirsiniz? Şuar müəllim, bunu istəyirdiniz. Eşdirəm sizi. Mənim bir təklifim var. Biz gələk bu standartı götürək, ümum dünya standartına uyğun olaraq bir standart götürək. Məsələn, İngiltərədə bananların ölçüsü 17 santıdır və onlar düpbədüzdür. Yaxşı, biz bu çayı bananla içəcəyik indi. Siz mənə düz başa... Konkret, Edvar bəy, konkret. Deməli, konkret. Biz gələk bir standart götürək, ümum dünya standartını, ora baxaq. Orada yazılıb ki, buyurun, baxın. Dodaq yeri olmalıdır 5 santı, buyurun. Ay İtibar bəy, biz axı niyə qırda örüyük? Bizim aşağı dodağımız o qədər böyükdür. Və bizə o qədər çox yer lazımdır, bir bağlaca. Anarçı, gələn səfər İtibar bəy Məmməndə o kapitan konkursuna çıxardar. Allah qoysa. Majda mənim. Sluşuy vas. Burada bir iki terminlər var. Aha. İcazə verin, rusça danışım. Ay, vot. O çom vı rozgavarivayte? Переводчик не пришёл, я... Значит, значит, я вам объясняю. Закон. Мы обсуждаем закон. Очень важный закон. Значит, то, что мы чай наливаем в стакан, там должно остаться одно местечко. Вот это местечко, местечко, называется туда ери. Непонятно, да? Губной помада. Губной гармошка. Этвар бе, сіз бұл харизда чок олмусыз, зәмәт олмусыз, маш елей. Хөрмәтті Сәлмәт чок ұз үстірәм. Мән башыз бұл Азербайджан республикасын милли мәлісіз, йоқса бұнда слигады, я бұнда лигады, білмірәм. Olma mahsı. Mənim başımız niyə üçün? Bizə mənim Azərbaycan mahsı yoxdur. Etibar bəy, gəlin. Etibar bəy, bir dənə zəhmət olmasın, Türk mahsı çağırsın. Adını Kalin Kumri. Ha, bəy, ha, bəy. Mən sizin sözü başa düşmədim. Bu nə qədər olur? Elə olmadı. Başa salın bizə də. Bir dəqiqə. Artıq zəng salındı. Bugün də yəni qutaraq və bu məsələni gələn həftəyə keçirdək. Sabahları çox bir başqa bir ciddi qanun müzakirə eləyəcəyik. Qanun belə adlanır. Sabını hansı əldə tutmaq lazımdır? Sağ əldə, ya sol əldə?